Salam əziz dostlar, kanal izləyiciləri, abunəçilərim. Bugünkü mövzum cücələrdə niyə qanad sallanması olur? Cücələr niyə tez-tez xəstələnir? Amma əslindən qalsa, siz hər bir şeyi düzgün aparırsınız, zavod yemi verirsiniz, daha yaxşı yem verirsiniz, bahalı yem verirsiniz, amma yenə də nəticələriniz olmur, çəkilərdə problem yaşayırıq. Yemin tərkibi istədiyimiz kimi deyil, verdiyimiz pula qarşı. Bax, mən zavod yemini birə-bir hazırlamışam ki, bunun tərkibləri, faizləri hamısı eynidir. Bizim aldığımız, belə deyək də, broiler yemi, proline yem də ən üstə gələk yemdir. Sadəcə olaraq bu yemi verdim sübut üçün. Bu yemi verdim, biz nəticə ala bilmədik ki, nəyə görə cücələrdə qanad sallanması, quruma kimi prosedurlar baş verdi. Bunun səbəbini mən sizə açıqlayacağım. Heç bir vitamin qatqısından belə deyək də, onların yazdığı vitamin qatqılarının hamısı buradadır. Sadəcə olaraq həzmi tezləşdirən preparatların heç birindən istifadə olunmuyor. Bu niyə belə olur? Bunun açıqlamasını verim ki, cücələrdə bax, bu yemə diqqətlə baxsaq, bu cücə yemidir. Yemin tərkibində nə var? Yemin tərkibində soya var, yemin tərkibində qarğıdalı var, yemin tərkibində buğda var, yemin tərkibində arpa var az miqdarda və yemin tərkibində cımıq vardır. Simşika cımığı, yox, pambıq cımığı qatmışam, əstəxilə, səhv deyim. Pambıq cımığı vardır və yemin qiyməti bizə 30 qəpiyə başa gəlir, 1 kilosunun qiyməti, bəli. Amma biz bundan nəticə götürə bilmirik. Bax, bu yem, zavod yemi, düzəltikləri yem bu yemdir. Bu yemdə də həzmi tezləşdirən maddələr olmadığına görə burada biz problem yaşayırıq. Problem də nədə deyək, qoy sizə aydın şəkildə zoomlayıb göstərim yemi. Görürsünüz, yemin tərkibində tüklər var. Baxın, yemin tərkibində tüklər var. Bu, əslində qalsa bu tüklər bizim cücələrdə problem yaradır. Baxanda, ilk görmüşündən baxanda görürük ki, nə qəşən yemdir, əla yemdir, beləndir, elədir. Yox, həzmi tezləşdirən preparatlar yoxdur. Mən bu yemi ilk başlarda verdim və gördüm ki, yemi biz sınaqdan keçirdik və nəticəmiz bizim demək olar ki, 0% idi. Biz bunu necə həll elədik? Biz bunu sırazı pangona həll elədik. 25 kg yemə bir paçkasını qatdım, verdim. Sırazı cücələrdə qanad sallanması, quruma kimi problemlərin hamısını aradan qaldırdı. Nəticəmiz super oldu. Bu pango yeganə olaraq məndə deyə satışı mən reallaşdırıram. Pangonun tərkibi nədən ibarətdir? Bunu sizə başa salım. Pangonun tərkibində lizinlər vardır, animaz lipaz enzimləri vardır. Bu mədə bağırsaq florasının düzgün şəkildə işləməsinə, mədə bağırsağı gücləndirir, immunitet yaradır onlarda, daha yaxşı fəallığına gətirib çıxardır və buradakı lizinlər sayəsində də yemin tərkibi parçalanır və daha yaxşı həzmə yol açır. Sonra B kompleksi vitaminləri vardır onun tərkibində. Sonra probiotiklər var. Probiotiklər xəstəliyinin qarşısını alır. Göz şişməsidir, sulanmasıdır, bəzi xəstəlikləri aradan, ən çox da bronxit xəstəliklərini aradan qaldırır. Əgər içərinin temperaturu, havalandırma sistemi, natəmiz dizat yoxdursa, onda mütləq olaraq, yəni sizdə bronxit xəstəliklərinin heç biri olası deyil, xırıltıdır, boğazdan çıxışın olmasıdır, heç bir problem olası deyil. Sonra isə içərisində antibiotiklər vardır. Antibiotiklər də xəstələnmənin həm qarşısını alır, həm xəstəlik üzərində mübarizə aparıb, onu sağaltmağa gətirib çıxardır ki, çox gözəl bir yemdir.
və sizin əgər cücələrinizdə heç bir problem yoxdursa, daha yaxşı inkişafdadırlarsa, bu inkişafı 3 qata kimi sürətləndirir. Sizə qarantinə satılır bu mal və bunun üstündə də sizə gözəl bir yem rasiyonu hazırlanıb təqdim olunacaq. Bu rasiyonu birə-bir hazırlayanda evdə çox sadə bir prosedurdur. Hazırlayanda sizdə %100% həm çəkiləri artacaq, həm inkişafları sürətləndirəcək. Bundan əmin ola bilərsiniz. Video bu qədər idi. Əgər kimsə Pongonu istəsə, mənlə əlaqə saxlaya bilər. Yenə deyirəm, satdığım mala cavab deyəm, qarantinə satılır və sizin nəticəniz olacaqdır. Açıqlama qismində də nömrə qoyacağım. Mənlə əlaqə saxlayarsınız. Allahın izniylə yenə deyirəm, nəticəniz olacaq. Video bu qədər idi. İzlədiyiniz üçün təşəkkürlər.